ölkənin nəqliyyat sisteminin təkmilləşdirilməsi, sərnişin daşımalarının beynəlxalq səviyyədə qorunması istiqamətində mühüm layihələr icra Bununla bağlı paytaxt Bakı ilə yanaşı regionlarda da müasir standartlara cavab verən yol qovşaqları, o cümlədən körpülər sıxlandırılır. Bütün bunlar dövlət başçısının rəhbərliyi ilə ölkədə uğurlu sosial-iqtisadi siyasətin aparıldığını və nəticədə Azərbaycanda yol nəqliyyat infrastrukturunun getdikcə təkmilləşdiyini bir daha təsdiqləyir. Belə layihələrdən biri də Kür çayı üzərində yeni inşa olunmaqdır. Körpünün inşa edilməsi ilk növbədə ətraf bölgələrdə yaşayan əhalinin nəqliyyat məsələlərinin həllində çox mühüm əhəmiyyət kəsb edir. Prezident İlham Əliyev avqustun 28-də Hacı Qabul bəy Həmdəbə avtomobil yolunun Şirvan şəhərindən keçən hissəsində Kür çayı üzərində inşa olunan avtomobil körpüsünün açılışına gəldi. Dövlət başçısına məlumat verən Nəqliyyat Naziri Ziya Məmmədov bildirdi ki, mühüm strateji ərazidə yerləşən və artıq xeyli vaxtdakı istismar müddəti başa çatmış dəmir konstruksiyalı köhnə körpü nəqliyyat vasitələrinin hərəkətində ciddi problemlər yaradırdı. Dəfələrlə cari təmir işlərinin aparılmasına baxmayaraq körpünün yenisi ilə əvəz olunması artıq zərurətə çevrilmişdi. Dövlət başçısının tapşırığına əsasən 2011-ci ildən başlayan tikinti işləri artıq yekunlaşıb və yeni müasir standartlara uyğun körpü artıq istismara hazırdır. Yeni tikilən körpünün yanaşma yolları ilə birlikdə ümumi uzunluğu 1400 metr, körpünün özünün uzunluğu 317 metr, eni isə 15 metrə yaxındır. NK 100 standartlarına uyğun olaraq salınan körpü 2 orta, 2 yan dayaq üzərində qurulub və 9 bal zəlzələyə davam edib. Prezident İlham Əliyev yeni körpünün açılışını etdi. Dövlət başçısına məlumat verildi ki, Nəqliyyat Nazirliyinin sifarişi ilə yerli Evraskon Açıq Səhmdar Cəmiyyəti tərəfindən layihə icra olunarkən mövcud köhnə körpüdə təmir işləri aparılıb və ehtiyatda saxlanılacaq.